عليكم السلام ورحمة الله وبركاته. بلى، ابن حجر وإمام نووي رحمهم الله أهل سنة'nin büyük imamlarından olublar. Və baxsan ki Buxarini ən gözəl şəkildə şərh eləyən İbn Həcər olub və İmam Müslimidəki ən gözəl şəkildə şərh eləyən İmam Nəvəvi olub. Və həmçinin İmam Nəvəvi Rahimallahın o qədər kitabları var ki, Subhanallah, yəni çox əzəmətli bir kitablar yazıbdı İmam Nəvəvi Rahimallah. Həmçinin İbn Həcər Rahimallah, İbn Həcər Rahimallaha hədis elmində Əmirul Müminin deyirdilər. Əmirul Müminin, yəni hədis elmində imamıydı, böyük imamıydı. Və şək yoxdur, onlar əhl-i sünnənin imamları olublar və onların, bəli, əqidədə əşarilərə müvafiq olublar və yaxud da ki, əqidə məsələlərində xataya düşürüblər, əşarilərin mənhecinə düşüblər, ad və sifətlərin təvili olsun və yaxud da ki, digər məsələlər. O ki, qaldı nəyə görə biz bu mümeyyilərdən çəkindiririk, amma İmam Nəvəvinin və yaxud da ki, İbn Həcərin xətaları da var, amma onlardan faydalanırıq. Əlbəttə, yəni şək yoxdur ki, İmam İbn Həcər və İmam Nəvəvi rahiməhumullah onların düşdüyü xətaları onlara bəyan edən olmayıb və yaxud da ki, onların düşdüyü xəta onlara bəlli olmayıb. Aydındır. Onlara bəlli olmayıb. Əgər İmam İbn Həcər və yaxud da ki, İmam Nəvəvi rahiməhumullah onların düşdüyü xətaları kimsə onlara bəyan edib və onlar onun üzərində israr edərdisə, bu zaman bəli, əhl-i sünnə və cəmaa həmin kimsələrə bidətçi hökmünü verəsiydi. Amma heç kim onlara bidətçi deməyib. Əhl-i sünnədən heç kim onlara bidətçi deməyib. Və yəni hətta heç bir sələfidən varid olmayıb ki, məsəl üçün İmam Nəvəvi rahiməllaha mən ad və sifətlər mövzusunda nəsihət elədim, məndən qəbul etmədi və yaxud da ki, nəsə. Aydındır. Yəni bu zahirən görsənən budur və bunu da etiqad edirik Allahın izni ilə ki, İbn Həcər və İmam Nəvəvi rahiməhumullah onlar bu əqidə məsələsində düşdükləri xataları bilməyiblər. Və yaxud da ki, onlara bu düşdükləri xataları çatdıran, bəyan edən bir kimsə olmayıb. Allahu ələm. Barakallahu fikum. Yəni, səbəb budur. Amma ki, bugünkü mümeyyilər və yaxud da ki, bidət əhli, yəni onlara deyilir ki, sizin etdiyiniz bu şeylər xatadır, budur. Amma deyilər ki, yox, xata deyil. Və açıq aydın bidətləri var və onlara nəsihət olunur. Bidətlərini tərk etmirlər. Barakallahu fikum.